Kolegamız Merkezi Klinika'nın invazif kardiyologu Oktay Musayev'di. Hoş gelmişsiniz Oktay Bey. Hoş geldiniz doktor. Aslında keçek mətləbə mövzumuz kardiyempatiyayla ve aile ölümle alakadardır. Bir neçə gün evvel bilirik ki biz hal-hazırda Azerbaycan dövlətimizin böyük kişi əksəriyyəti futbolla çox maraqlandığı üçün son bir neçə gün evvel tipdə müzakirə olunan ama geniş əhali kəsimində çox da dikkat edilmeyen bir hadise baş verdi. Yani futbol oyunu sırasında oyuncuların birinin, yani Danimarka millisinin oyuncusunun ürəyi dayandı və ürəyə dayandığı üçün de məhz ora kömək göstərildi və təsadüfdən mi deyək, xoş bir hadisə olaraq mı deyək, Xoşbəxtlikdən. xoşbəxtlikdən mi deyək, ciddi bir fəsad olmadan oyuncunun həyatı qurtarıldı. Bu əslində biraz fəlsəfə yanaşmaq istəyirəm məsələyə. Diqqət elədinizsə, orada mesela dünya çempionatında oynayan oyunculardır ve oyuncuların her birisinin kıymeti veya da transfer kıymetleri belə deyək, milyonlarla dollardan seçilir. 10 milyon, 20 milyon, son 400 milyona Qədər satılan, gedir. planlaşdırılan da var. Ama son nəticə nə oldu? Bu insanın hayatını ortalama məvaciblə dolanan bir həkim qurtardı. Bu əslində fəlsəfi bir dəyərləndirməyə gətirib çıxartmalıdır ki, həqiqi xilaskarlar kimdir, həqiqi qiymət kimə verilməlidir. Və bu minvalla da bugünün tarixini yadımıza salsaq, bugün 17 iyun tibb işçilərinin bayramıdır. Mən sizi təbrik edirəm. Teşekkür ederim. Karşılıklıdır. Evet, çok sağ olun, size teşekkür ederim. Biraz mövzunu genişlendirək ve həqiqətən de bu hadise, yani o futbolçuya olan hadise ani kardiyak ölümdür. Yani bu insanın ürəyinin dayanmasıdır. Necə fikirləşirsiniz? Ani kardiyak ölümü, yani ani ürək ölümünü cəmiyyətimiz bilir mi? Nə vəziyyətdəyik ve bununla qədər nə etməliyik? Teşekkür ederim Elnur Doktor. Bugünkü belə deyək, verilişe məni dəvət elədiyiniz üçün. Həqiqətən də 2 həftə əvvəl biz bu verilişi mövzusunu planlaşdırmışdıq. Yəni elə üzərinə düşdü ki, daha aktual oldu. Əslində həyatın qiyməti yoxdur. Yəni biz həkimlər və tibb camiasında bu işlə məşğul olan insanlar bilirik ki, yəni sağlıq ən dünyadakı ən bahalı bir nemettir. Yani hansı ki değer biçilmir sağlığa. Yani onun müəyyən hissəsi itirilende dünyanın yarısını bile külli müdürler Xərcləsəniz bir şey olmuyor. xərcləsən qaytarılmır. Yani aslında bizim gördüğümüz iş ve aldığımız məvacib pulla ölçülmür. Yani o ayrı mesele. Biraz daha felsefe Ama değer yakın şey. meselesi de vardı. Değer meselesi çünkü. Değer meselesi bence bir ölkədə həkimə verilən dəyəri mən bugün hiss elədim şəxsən. Ölkə başçısının xüsusən bu günü tibb işçilərini təbrik etməsi məncə bu dövlətin, ölkənin həkiminə verdiyi dəyərdir. Geri qalan dəyərlər də məncə da Gelecek. gələcək. Və ona görə mən hesab edirəm ki, bu kontekstdən yanaşsaq, məsələyə belə baxa bilərik. O ki, qaldı Danimarka futbolcusunun ani ürək dayanması deyək. Çünki Eriksin sağ olduğu için ona ani ürək ölməsi deyə bilmərik. Buna ani ürək dayanması halı deyə bilərik. Tibbi ədəbiyyatda da bu belə keçir. Ani ürək dayanması. Eğer geri döndürülə bilmirsə, bu artık ani ürək ölümü Ölümü. sayılır. Bu geri döndürüldü. Aslında bu belə deyək, biraz da səhiyyə sistemi ve tibb işçilerinin ne kadar hazırlıklı olduğunu gösterdi. Yani bu cür idmançılarda ani ürək dayanmaları veya da ani ürək ölümleri sık demeyek de rastlaşabileceğimiz bir hallardır. Çünkü profesyonel idmanla məşğul olan insanlarda ani ürək dayanmalarını veya da ani ürək ölümlerini yarada bilecek bazı değişiklikler yaranır. Və bunlar, siz de yaxşı bilirsiniz, profesyonel ve çok senior idmançılardır, bahalı idmançılardır. Ve Təqibdə olan ha. bunların tibbi baxışının olmaması, tibbi muayenelerden geçmemesi mümkün değil. Ki, tibbi olarak biz
Hani spekulyasiya eləyə bilmərik ki, hani ani ürək dayanması və yaxud ölümünün səbəbi olan 35 yaş altındakı bir çox xəstəliklər var kardiolojiyada. Elə bugün söhbət açacağımız hipertrofik kardiyomiopati olsun, kanalopatiyalar olsun, uzun QT sindromu, qısa QT sindromu, Burgada sindromu, aritmi xəstəlik və yaxud da hər hansı bir sistemi xəstəliyin olsun, ürək tutulumu versin. Yəni belə bir halın olması açıqcası yəni aşağı liqa və yaxud da birinci, ikinci liqa olsaydı, amma belə yüksək səviyyəli bir Avropa çempionatında iştirak edən və belə bir futbolçu üçün yəni göz ardı edilməsi mümkün deyil. Mümkün deyildir. Ha, bir həkim kimi mülahizə yürüdərsək ki, nə baş verilmiş ola bilər, nə ola bilərdi? İlk açıqcası həkim olaraq mənim ağlıma gələcək hal ola biləcək ehtimallardan ən yüksəyi mədəcik üstü aritmiyalar dediyimiz supraventikulyar aritmiya tutması ola bilərdi. Bilirsiniz, səyici aritmiya tutması da ola bilər ki, bir anlıq kollaptoid vəziyyət yarana bilərdi. Amma ürək masajına hətta defibrillator gətirirlər, şok vuruldu. Yəni o mövzuna da toxunacağam. Biz mən açıqcası şəxsən mən bir həkim kimi Eriksenin tibbi məlumatlarının dərc olunmasını gözləyirəm. Nə vaxtsa olacaq, hamımız maraqla gözləyirik. Gözləyirəm, çünki bu diqqət edərsək istər cəmiyyətimizdə, istərsə də idman cəmiyyətində gənc yaşlarda ani ölümlər biz çox rast gəlirik. Yəni biz həkimlər üçün bu biraz qeyri adiləşsə də, belə qeyri etik kimi çıxmasın, adiləşsə də amma əhali üçün və geniş kütlə üçün, geniş kütlə üçün normal insanlar üçün bu çox dramatik ciddi, bir şeydir. Şok etkisi verən bir hadisədir. Yəni biraz keçmişimizi qurcalasaq, istər futbolçu olsun, istər ictimai xadim olsun, tanıdılan nə qədər insan var ki, biz anidən itirildiyinin hər il şahidi oluruq. Amma belə deyim, idmançılarda ani ölümlərin də əksəriyyəti geri döndərilə bilən olmur, təəssüf ki. Bu geri döndərilə bilən ani ürək dayanmasının ən bariz nümunəsidir və bunun nəticələrinin, tibbi nəticələrinin nəşr olunması və yaxud da elan olunması səbəblərinin bir açıqlası çox marağındayam. Bir haşiyə çıxacağım. Tutaq ki, gözümüzün qabağında oldu deyə çox dramatik oldu, amma bu hadisələr hər gün olur, hər yerdə olur. Hər gün olur, hər yerdə olur və burada bir nüans var. Az öncə ona toxundum. Səhiyyə işçilərinin çevikliyi, hazırlığı. Çünki burada dəqiqələrdən söhbət gedir. Yəni siz də bilirsiniz ki, 5 dəqiqə ərzində əgər canlandırma dediyimiz o resusitasiya tədbirləri başlamazsa, biz xəstəni itirə bilirik. Yəni orada bizim savaş 5 dəqiqə ilə ölçülür, 5 dəqiqə, saniyə ilə. Buna psixolojik hazır olmaq lazımdır. Praktik hazır olmaq lazımdır. Çünki o vəziyyətdə, şok vəziyyətində yəni çox sürətli və adekvat qərarlar verir və onları icra etmək lazımdır. Bu artıq belə deyim dünyada bir çox Avropa ölkəsində, Qərb ölkələrində bu işlər artıq nəinki tibb işçilərinin. Ona gəlirdim. Artıq bütün əhalinin sıravi vətəndaşın belə deyək də necə ki bir vətəndaşlıq borcu olur. Bəzi işçi qruplarının, əhali qruplarının mükəmməl bilməsi olan bir vərdişlər sırasındadır ki, bura məsəl üçün polis işçiləri, yanğın söndürənlər, ictimai yerlərdə işləyənlər, məsəl üçün təyyarədə xidmətçilər, hər pilotundan tutmuş stüardessasına qədər, metrolarda, xidmət servisində olan hamı, geniş əhali populyasiyasının xidmət edən və geniş əhali, məsəl üçün mollarda, ticarət obyektlərində və yaxud da məktəblərdə, universitetlərdə ağlımıza gələcək toplu şəkildə insanların olduğu aeroportlarda, insanların olduğu yerlərdə işçilərin treningidir. Yəni kurs keçmələridir. Əslində mən bildiyim qədərilə çox belə deyim, burdakı bir günlük kursdan ibarətdir. Bir də iki günlük kurslardır. Çox sadə, belə deyim, 3-5 etapdan ibarət prinsipləri var. Sadə, bəsit prinsipləri var. Əgər mümkünsə onları buradan ən azından deyə bilərik məsəl üçün. Ürək masajı. Doğru və ya da yanlış. Ən azından
döş qəfəsinin, döş sümünün üzərinə iki əllə xəstəni düz uzadıb ardıcıl masaj etmək o xəstənin həyatını qurtara bilər. Dəqiqədə 100 olmaq şərti ilə. Dəqiqədə 100 olmaq şərti ilə. Ən azı heç olmasa 80 olsun. Amma məsələ nədir? Ona psixoloji olaraq hazır olmalıdır və bir insanın, xəstə demək, insanın anidən yıxılıb, huşsuz vəziyyətdə qarşısına gələrsə, ona ilk nə etməlidir? Onları xəstəni insanı uzatmalıdır, ətrafın nəbzinə baxmalıdır, nəfəs vermədiyinə baxmalıdır, qulağını qoyub bir ürəyini dinləməlidir və yaxud da nəfəs alıb vermədiyini dinləməlidir. Bir belə deyim, sinir sisteminin bir adekvatını yoxlamalıdır, bir silkələməlidir. Sonrasında da ani sinir masajı və ətrafa kömək çağırmalı, kömək üçün müraciət və xəstəni insanı buraxmadan süni masaj edib. Ya bunu çox sadə prinsiplərdir. Heç bir dəva dərmana ehtiyac olmur. Heç bir tibbi biliyə ehtiyac yoxdur. Heç bir ümumiyyətlə belə deyim, təhsil səviyyəsi gərəkdirməyən sadə proseduralardır və bunu bütün əhali qruplarında yayılması bu cür ani ürək dayanmalarının və yaxud ani ürək ölümlərinin ani ürək dayanmalarının ən qarşısını ala bilər, belə deyək də, ani ölümləri çevrilməsinin qarşısını ala bilər. Bunun üçün, belə deyək, biraz daha çox tibbi deməyək də, ictimai marifləndirmə aparılıb bu cür hallarda qarşısını ala bilərik. Bundan ələ qədər mənim özümü bir heç unutmayacağım bir hadisə var. Ev şəraitində ürək infarktından, ürəyə dayanan bir kişi xəstəyə yoldaşı təcili yardım gələnə qədər bir 15-20 dəqiqə gələnə qədər süni ürək masajı, masajı, qapalı ürək masajı edərək yoldaşın həyatını qurtarmışdı. Yəni, bunu evdə də etmək mümkündür. Küçədə də etmək mümkündür və bunu hər kəs etməlidir. Yəni, bu sadə məlumata malik olmaq və o tədbirləri bilmək ətrafdakılarınızla bərabər ailə üzvlərinizi və yaxınlarınızı da qurtara bilər. O dərəcədə əhəmiyyətli bir şeydir və burada ay mən tipçi deyiləm, kənarda durum və yaxud da hani, məsələsi deyil, fərqi yoxdur. Hamı, yəni mənsubiyyətindən, iş yerindən, bilik səviyyəsindən, peşəsindən asılı olmadan, yaşından asılı olmadan hamının təməl tibbi yardım ilkin tibbi yardım kurslarından keçməlidir, bilməlidir. Məsələn, xaricdə mən dəqiq bilirəm ki, işə qəbul eləmirlər bu kursu keçib sertifikasiya almayan xüsusilə insanları. Xüsusilə dediyim iş qruplar, polislər, təzi yanğın söndürən briqadalar, hansısa ki, bunlar mütləq bu işi olmalıdır. Daha professional şəkildə Və məsələ də budur ki, məsələn, tibb işçilərində isə 5 ildə bir bunlar təkrari olunmalıdır. Yəni, əgər məsələn, bəzi tibb sahələri var ki, çox da xəstələrlə kontaktda deyirlər və yaxud da ucqar bir yerdə işləyirlər. Bunların hamısı bu kursların təkrarı və marifləndirilməsi lazımdır ki, maksimal dərəcədə yaxınlarımızı və yaxud da yaxın olmadığımız vətəndaşlarımızı qurtara bilək. Bu Eriksen örneği əslində bizə nəyi göstərdi? Belə deyək, bu cür hallarda ilkin yardım vaxtında və düzgün olarsa xəstənin həyatını xilas etmək mümkündür. Yəni, çox, yəni düşünün ki, o ilk 5 dəqiqə ərzində o müdaxilə olmasaydı, Eriksen bugün yox idi. Və ikinci bir tərs bir baxış elərsək, əgər canlı yayımda, belə deyək də, ən üst səviyyədə səhiyyə sistemi və olan bir yerdə və bu cür hadisəyə müdaxilə edilə bilməsəydi, bu artıq çox ciddi skandal olardı. Bəli. Yəni, bunu da unutmamaq olar. Yəni, demonstrativ şəkildə bu. Əslində, bu bizə hər yönüylə, istər müsbət baxış açısından, istərsə də tərs baxış açısından çox ümid verici bir hadisədir. Ümid edirəm ki, bizim də səhiyyə işçilərimiz, idman səhiyyəsinin nümayəndələri bununla əlaqədar lazımi tədbirləri yerinə yetiriblər və güvənilir şəkildə bütün idmançılarımız professional işlərinə və yaxud da peşələrinə davam etdirə bilərlər. İdman demişkən, Eriksendən başladıq, Eriksendən davam eləyək. Mövzumuza keçid olaraq, hipertrofik kardiyempatiya diaqnozundan danışacaq. Ona keçmədən əvvəl sağlamlıq və bu xəstəlik arasında mövcud olan orta bir diaqnoz var. Atlet ürəyi deyə bir şey var. Atlet ürəyi. Nədir bu atlet ürəyi
ve hastalıktır mı? Bunu ne inleyecek? Yani təqibləri nədən ibarətdir? Yoxsa biraz məlumat verin, mən də çalışacağım bir diyalog şəklində tamamlayaq. Əslində çox yaxşı vurguladınız keçişi. Yəni normal ürək, normal və hipertrofik ürək, hipertrofik kardiyomiopatiya. Yəni xüsusən idmançılar. Xəstəlikdir. Bunu bildik, bunu müzakirə eləyəcək. İdmançılarda ad üzərindədir, atlet ürəyi. Nədir bu? Belə deyim, peşə və peşə xüsusiyyəti deyə bilərik. Çünki bu sırf atletlərdə olur. Özünə professional atletlərdə, hansı ki hər gün bir saat ən az məşq edən və peşəsi idman dinamik olan, və yoxda statik idmanla məşğul olan, peşəsi idman olan insanların ürəyində yaranan dəyişikliktir. Patologiyadır mı? Bəlli bir səviyyəyə qədər xeyir, patologiya deyil. Çünki nəyə görə? Birazdan sonra qeyd edəcəm, geri dönən bir prosesdir, adaptiv bir prosesdir. Atlet ürəyi, biz o zaman deyirik ki, həmin atletin, idmançının fiziki bir şikayəti olmur. Yəni, öz fiziki yükünün öhdəsindən gəlir. Simptom yoxdur yani. Simptomu yoxdur. Nə olur atlet ürəyində? Bir kere müayinədə biz küylər eşidə bilərik. İstər sistolik zəif küy və yaxud da diastolik küy. Bunun səbəbi nədir? Yəni, tibbi olaraq patogenizini açıqlarsaq, sol mədəzin hipertrofiyasına bağlı və nəbiz azaldığı üçün atletlər, professional idmançılarda bradikardiya olur. Bunun səbəbi bir, vagal tonusun yüksək olmasıdır. İkinci bir səbəb isə sinus, simpatik tonusun azalması deyil, sinus düyündəki otoregulyasiyanın zəifləməsidir. Və bradikardiya vəziyyətində nə olur? Diastol müddəti uzanır, doluş, son mədəzik doluşu artdığı üçün sistolik küy eşidə bilərik sol sternam, sol döş zümünün kənarında. Və S3 dediyimiz küy eşidə bilərik, S4 dediyimiz diastolik doluş uzandığı üçün diastolik doluş küyü eşidə bilərik. Bunlar normal, yəni küy eşidə bilərik, amma bunlar normal küy və yaxud da fiziolojik demeyek, adaptiv küy olabilir. Siz danışdıqca mən də konkretləşdirməyə çalışacağım. Siz yani tamaşaçılarımıza daha şey olsun diye böyle bir açar sözler olarak bir profesyonel idmançılarda nəbz aşağı olabilir. Bu normaldır. Bu onların 40'a kadar. Hani 40'ın altına belə düşebilir. Düşebilir. Yani. Bu onların profesyonel kabiliyeti ve üreyin müeyyən değişikleri müeyyən o fiziki gerginlik situasiyalarına uyğunlaşması nə qədərdir ki? Bu problem deyil. Buna görə panikaya düşməyə ehtiyac yoxdur. Professional idmançılarda biz bunu gözləyirik hətta. Bu idman həkimliyi ilə məşğul olan sahələr bunu çox yaxşı bilirlər ki, bu bir problem deyil. Keçik kardioqramaya. Kardioqramada nə görə bilərik biz? Bradikardiya olduğu üçün ektopik, atrial, qulaqçıq və yaxud da mədəzik erkən vuruları ola bilər. Hətta bəzən onların dan sonraki kompensator pauza müddəti 4 saniyə qədər uzana bilər. Yəni normal insanda biz 4 saniyəni patoloji dəyərləndiririk 3 saniyənin üzərində. Amma atletlərdə yox. Atletlərdə bu yoxdur. Birinci və Mobis tip 1, ikinci dərəcə AV blok görə bilər. AV bloklar 1 və yaxud da 2 tip 1 ola bilər və bu normaldır. Normaldır. Şikayət simptom yoxdursa. Üçüncü dərəcə AV blok görəyirsə bu artıq problemdir, diaqnozdur. Problemdir, buna müdaxilə etmək lazımdır. Sağda, sağ hissəsən sağ ayaqsının blokadasını izləyə bilərik. Mədəzi hipertrofiyasına bağlı hipertrofiya əlamətlərini izləyə bilərik. Bu da elektrokardioqraf əlamətləri. Və keçək məsələnin can alıcı yeri, yeri ekokardiografiya. Ekokardiografiyada hipertrofiyanı biz digər hipertrofiyada, məsələn, hipertrofik kardiomiopatiyadan fərqləndirməliyik. İlk öncə yəni bir bunu vurğulamaq istəyirəm. Atlet ürəyindəki hipertrofiya geri döndürülə biləndir. Əgər biz nəsə bir problem aşkarlasaq və yaxud da problem aşkarlanmadan o atleti 3 ay məşqlərdən uzaq tutsaq, bu geri dönəndir. Geri dönür əksər hallarda. Və biz bununla həm atlet ürəyi diaqnozunu qoymuş ola bilirik, həm də əgər hipertrofiya şübhəmiz varsa ki, başqa postfaktum. Postfaktum differensiasiya eləyə bilərik ki, fərqləndirə bilərik ki, bu geri döndü, bu kardiomiopatiya deyil. Əla.
konsentrik hipertrofi olur. Hipertrofik kardiyomiyopatiyadan farklı olarak asimetrik və yaxud da farklı bölgelerin izole hipertrofiyası olmur. Konsentrik hipertrofi olur. Hipertrofik kardiyomiyopatiyadan farklı olarak sol mədəciyin diastolik həcmi azalmır. Diastolik ölçüsü normal olur. Hatta bəzən biraz genişleyir. Diastolik disfunksiya olmur. Mitral axım üzerinde diastolik paternlerde axımlar izlenilmir. Sol qulaqçıq büyümesi olmur. Ekokardiyografik olarak da bu. Ciddi kapak patologiyalarımız olmur. Ve burada bir gri zon dediğimiz boz bir sahə var. Kadınlarda 11-13 milim arası, kişilerde ise 13-15 milim arası olan hipertrofiya, yani diastol fazında sol mədəciyin miyokardın kalınlığını diferensiye etmek çok da asan değil. Ve burada artık xəstə kompleks değerlendirilmelidir. Lazım gelirse dediğim gibi atlete məşqlər dayandırılmalıdır. Eğer simptomlar varsa, əlavə müayene usullarından da MRT, magnet rezonans, ürək magnet rezonans müayenesi etmek lazımdır. MRT bize neyi verecek? İlk önce miyokard hipertrofiyasının yayılımını, necə olduğunu bize müəyyən edecek. Ondan sonra fibroz var mı yok mu? Çünkü atlet ürəyinde fibroz olmaz. Çünkü o əsl hipertrofiyadır. Hipertrofik kardiyomiyopatiyada isə əsl hipertrofiya deyil. Orada artıq miyokard miyofibrillərin strukturu dəyişir. Orada miyokard artmasıyla bile fibrozlar fibroz başlayır. Və xüsusən də geç qadalinum fazında əgər intramiyokardiyalda miyokard ortasında bir fibroz varsa bu artıq atlet ürəyini inkar edir. Artık burada başka bir xəstəlik var. Diagnozunu koyduk, təqiblərindən yuxarı aşağı haberimiz oldu. Müalicəsi, yəni atlet ürəyini müalicəyə ehtiyacı var mı? Əgər simptomu yoxdursa, bunun heç bir müalicəyə ehtiyacı yoxdur. Yəni deyelim ki, profesyonel idmanla məşğul olur. Nəbzi 45-40, ekokardiografi edirik, elektrokardiografi edirik, bəzi əlamətlər var, heç bir şikayəti yoxdur. Bu sadece izlenecek. Ve normalde öz profesyonel fəaliyyətini devam etdirəcək. Dolayısıyla hani, ta ki o vaxta kadar her hansı bir şikayet olacak. Şikayet ne deyək? Məsələn, təngi nəfəsliyi şikayet olarak kabul edirik. Yəni belə kabul edirik. Bir həkim kimi siz de bilirsiniz ki bu insanların təngi nəfəslik idman edir adam. Onsuz da olacak. Belə deyək. Yəni təngi nəfəslik olma hədəfi çok yüksəkdir. Yani biz onu biz ondan tənge nəfəsli şikayəti gözləməməliyik açıqcası. Yani söhbət onun minimal fiziki işdən gedir də. Yani bu adam bunlar maksimal fiziki iş öhdəsindən gəlirlər və biz onlardan bir tənge nəfəsli şikayəti gözləməməliyik. Burada ən çox gözlədiyimiz nədir? İstirahət halında ola biləcək hər hansı bir belə deyim hava çatışmamazlığı belki ola bilər. Hemodinamik dəyişikliyi ola bilər. Hemodinamik dəyişikliyi ola bilər, təzyiq düşməsi ola bilər. Və yaxud da bu insanlar, xəstə deməyək, rutin, standart tibbi baxışdan keçərkən stres test zamanı təzyiqin verdiyi reaksiyaya görə, yəni normalda sistolik təzyiq yüksəlir, diastolik aşağı düşər. Əgər burada əks bir gedişat görsənərsə, artıq bu bir problem yarada problem əlamətidir. Və yaxud da baş dönmələri, baş cəmmələri, aritmiya düşündürəcək və yaxud da Holter EKG-də aritmiyaların sıxlığının artdığı, mədəcik aritmiyaların xüsusən artdığını görərək isə hansı ki döyüntü şikayəti və yaxud da deyirsə ki ürəyim artıq hiss edirəm ki arada vurur vurur dayanır, daha çox dayanır filan. Bu cür şikayetler olarsa və yaxud da sinə ağrısı olarsa, xüsusən də usta atletler belə deyək. Yəni 35 yaşdan sonra artıq idmanı bıraxıb normal yaşlanma periyoduna girmiş idmançılarda sinə ağrısı və yaxud da sinəmdə sıxılma kimi şeylər hansı ki dəyərləndirilməlidir. Angina, stenokardiya və yaxud da koronar problemi düşündürəcək şikayetler
değerlendirilmelidir. Bəli. Okey. Atlet ürəyindən danışdıq kifayət qədər. Bizim daha böyük və daha vacib mövzumuz var. Biraz daha patologiya tərəfə gəlirik. Yəni, normal hipertrofiya, yəni səbəbli hipertrofiya deyil, səbəbsiz olaraq olan hipertrofiya və mövzumuzun əsas adı olduğu kimi də hipertrofik kardiomiopatiya. Hipertrofik kardiomiopatiya nədir? Nə xəstəliyidir və bu nə vaxtdan etibarən biz bunlar haqqında narahat olmağa başladıq? Çünki bildiyim qədərilə genetik olaraq kardiyak yani hastalığı olarak en geniş yayılmış. En çok yayılmış genetik ürək hastalığıdır. Bu özü belə nəsə bir şey deməkdir artıq. Təbii ki. Və sıxlığı da kifayət qədər sıxdır. Yəni sıxdır. 500 nəfərdən bir rastlana bilən olan bir patologiyadır. Şeydir. Nədir HKM deyək qısaca? Hipertrofik kardiyomiopatiya siz də qeyd etdiniz Elnur doktor. Əslində 1868-ci ildən bəri təsvir olunan bir xəstəlikdir. Amma və belə deyək, adı ən çox dəyişən xəstəliklərdən biridir. İdiopatik subaortik stenoz, asimetrik septal hipertrofiya, pseudo-aortik stenoz, subaortik stenoz kimi adlarla zaman-zaman adlandırılan hal-hazırdakı hipertrofik kardiomiopatiya adı da dəyişmiş olan bir xəstəlikdir. Yəni son artıq Amerika tövsiyələrində kardiomiopatiya deyil. Çünki kardiomiopatiya nə deməkdir? Patiya, yəni səbəbinin bilinmədiyi bir problem. Hansı ki, artıq demiyorlar ki, bütün səbəblər bilinib. Yəni saatlarla danışa biləcəyimiz altda yatan xəstəliklər var. Və 1950-ci ildən artıq, belə deyək də, oturmuş bir diaqnozla bu cür xəstələr artıq tibbi ədəbiyyatda, elmi ədəbiyyatda bunların haqqında məqalələr yayınlamağa başlayıb. Mən dəqiq bilirəm ki, məsələn, biz ən çox müayinə üsullarının inkişafı ilə daha çox oldu ortaya. Çünki arada belə qatma-qarışıq hadisələr də olurdu. 90-cı illərə qədər hipertrofik kardiomiopatiyanın belə deyək də səbəblərini bilmirdik. Və yaxud da patogenetik olaraq biz bunu yenə də ya sol mədəzin özünü və yaxud da bəlli hissəsinin ürək əzələsinin qalınlaşması səbəb olaraq bilinmədən qalınlaşması bilirdik. Hətta biraz daha əvvələ geçsək, eho çıxmayana qədər bunu qapaq aort darlığı ilə qarışdırıb, hətta aort darlığı səbəbi ilə əməliyyat belə edilmək istənən belə deyim də ədəbiyyatda örnəklər var. 500 nəfərdən bir rast gəlinir. Belə deyək, autosomal dominant keçişli bir xəstəlikdir. Bu nə deməkdir? Yəni bir fərddə əgər genetik mutasiya varsa, atada və ya anada fərq eləmir. Bu deməkdir ki, uşağa keçmə ehtimalı 50%-dir. Yəni iki uşaqdan birində olma ehtimalı yüksəkdir. Çox uzağa getmədən qorxutmamaq məsələsi ilə qorxacağımız bir xəstəlikdirmi? Əslində, bəlli bir qrup çox qorxuludur. Geri qalan, yəni kiçik bir qrup. Çünki 500-də bir də, yəni çox rəqəmdir. 500-də bir rast gəlinir, amma belə deyim, yəni 100 xəstədən 3-ün 5-i, ən çox 10-u, 10%-ni ciddi olaraq qəbul edirik. Qəbul edib və onu ciddi olaraq nəzarət etməmiz lazım. Geri qalan, belə deyim, 80-90%-i əslində qorxacağımız bir şey deyil. Mülayim gedişatlı. Hətta 50-60%-i 60-lı yaşlara qədər simptomsuz gəlir, asimptomatik gəlir. Ona görə burada qorxmadan sadəcə olaraq riskli qrupu götürüb seçmək lazımdır. Və bir az daha qabağa qaçaq. Müalicəsi var. Müalicəsi. Patogenetik müalicəsi yoxdur. Bir kərə o hipertrofiyanı qarşısına alan hipertrofiyalaşma, yəni hipertrofiya dediyimiz oradakı o anormal struklaşmanın, böyümənin qarşısına alan bir konkret dərman yoxdur. Sadəcə olaraq ağırlaşmalarının qarşısını alıb, ən əsası da ani kardiyak ölüm riski yüksək olan xəstələrdə ani kardiyak ölümlərin qarşısını alıb, xəstənin həyat fəaliyyətini davam etdirməsinə, yəni komfortlu həyat fəaliyyəti yaşamasına səbəb ola bilərik. Yəni baxmayaraq ki, çoxdur, stresə girməməliyik. Yəni kardiomiopatiya adı olanda bizim belə bir
negatif yük gəlir üstümüzə. Ya da negatif ki bunun səbəbi bilinmir, müalicəsi yoxdur. Mən öləcəm. Yox, elə bir söhbət yoxdur. Bu xəstələr təqib olunarsa, düzgün yönləndirilərsə, düzgün müalicə olunarsa, cəmiyyətimizin normal sıravi bir vətəndaşı olaraq bütün belə deyək də fəaliyyətlərini göstərə bilərlər. Normal insan kimi öz fəaliyyətini göstərir. Sadəcə bəlli bir məhdudiyyətlər, çox nadir məhdudiyyətlər ki, onun haqqında da sonra danışaq. Çox sağ ol. Gələk biraz daha patogenetik səviyyəyə. Nədir bu xəstəliyi yaradan? Yəni, o hüceyrə niyə birdən-birə və yaxud da hansı səbəblər indiyə qədər aydındır bundan əlaqədər? Yəni, hipertrofik kardiyompatiyanı artıq miokardin hipertrofik xəstəliyi deyə adlandırırlar. Bunun iki səbəbi var. Bir, sadəcə ürək miokardında olan proses, yəni bu olan xəstəlik sadəcə ürək miokardında olur, digər orqanlarda olmur. Nə olursa, ürəyin özündə olur. Bir də ümumi sistem xəstəliyi, hansı ki, digər orqanlarda da problemi olur və ürəyin özündə tutur. Bu iki yerə bölünür, birincili və ikincili və bunların özlərinin də altda yatan hər iki qrupunda genetik özəlliklər var. Birinci qrup dediyimiz, ancaq ürək əzələsinin özündə olan, daha çox sarkomer dediyimiz ürək əzələ vahidinin liflərində zülalların genetik mutasiyası nəticəsində zülal strukturu pozulur və dolayısıyla bu daha çox böyüməyə, genişlənməyə başlayır. Belə deyim də, düzənsiz, struktursuz, heç bir qayda qanuna uyğun olmadan, çünki sarkomerlərin özün bir qayda qanunlu struktur quruluşu var, onun pozulmasıdır və bu özü də düzənsiz olur. Və buradan görə də, məsəl üçün, asimetrik olur, izole septal hipertrofi olur. Əslində, onu da haşiyə çıxacam, siz demişkən yadını salaq. Hipertrofik kardiyompatiyaların əksəriyyəti asimetrikdir. Əksəriyyəti septal, yəni anteriordan başlayaraq septala olmaq şərti ilə daha çox olur. Amma az hallarda posteriorda da hipertrofik olur. Çox nadir hallarda sağ mədəciyik tutur. Bu, daha çox ikincili miokard hipertrofik xəstəliklərindən olan tutulmalar nədir ki, olan xəstəliyində apikal izole hipertrofiyalar olur. Sol mədənin zirvəsini tutur. 5-10% hallarda biz həkimlərin çox diqqət etmədiyi və gözdən qaçırdığı midventikulyar hipertrofiyə dediyimiz sol mədəciyin orta hissəsinin sirkulyar qalınlaşması nəticəsində yaranan amma çox-çox az da olsa ümumi konsentrik hipertrofiyalarda olur. Konsentrik hipertrofiya şəklində olur. Yəni, qarışdırmayaq, bu bizə ağlımızda bir şey olur. Bunları da belə deyək, bu gün biz artıq dəqiq bilirik. Əlimizdə olan ekokardiografiya və onun da yetərsiz qaldığı hallarda ürək MRT müayinəsinin nəticəsində biz bunların lokalizasiyasını müəyyənləşdirə bilirik. Tipini müəyyənləşdirə bilirik. Və söhbətimi qayıdaq. Birincili miokard hipertrofiyasının səbəblərindən ən çox sarkomer protein mutasiyalardır ki, ən çox gəlinən 250-dən çox genetik mutasiya var, gen mutasiyası var. Hətta 2000-ə yaxın da daha nadir gəlinən mutasiyalar var. Polimorfizmlər 15 genin mutasiyasıdır. Ən çox rast gəlinən ikisini söhbət açmaq istəyirəm. Beta-miozin ağır zincir zülalının mutasiyası və protein C bağlayan miozin gen mutasiyasıdır. Beta-miozin çox ağır gedişlidir, belə deyək də malindir, bədxasiyyəli gedişə vaiddir. Protein C binding miozin mutasiyası isə xoş gedişlidir, nisbətən. O zaman mən belə bir sual verib, necə bilək və bunu haradan bildik? Bunlar tamamən genetik analizlərin nəticəsində. Mümkündürmü hal-hazırda bunu eləmək? Təbii ki. Yəni, Azərbaycanda varmı? Mənim bildiyim 1-2 mərkəz var. İndi var yəni, Azərbaycan. Adını çəkmək bilmirəm, doğruları olmaz. Başa düşdüm. Yəni, Azərbaycanda yəni, bu müayənələr mümkündür. Bu işlə məşğul insanların bildiyi və yönləndirdiyi müayənələrdir. Çox da bahalı deyil. Belə deyim də,
işin sosial və həyati əhəmiyyətini baxdığımızda, ağırlığını nəzərə alsaq, ağırlığını nəzərə aldıqda müayinələr, yəni çox-çox əməliyyatdan qat-qat ucuz başa gələn müayinələrdir. Yaxşı, haradan bildik ki, bəs bu mutasiyaların nəticələri pisdir? Yəni bunun üzərinə bir araşdırmalar? Çox doğru buyurdu, Elnur bəy. Bunun üzərinə, belə deyim, artıq dünyada bu cür xəstəlikləri izləyirlər. Qeydiyyata alıb, belə deyək də, izlənilir bu cür xəstələr. Belə registrlər. Nəşr olunur, təqib olunur. Və bunların 10 illik, 15 illik, 20 illik nəticələri nəşr olunur. Və belə deyim də, kardiologiyada bu cür xəstə qruplarının uzun müddətdə izlənilməsi kardiologiyanın inkişafında belə deyək də, çox fantastik irəliləşlər verib. Ki, bunun ən bariz örnəyini Framingham tədqiqatıdır. Çünki aterosklerozun, ürəyin işəmi xəstəliyinin səbəbləri, hansı gedişatları, müalicə, biz bu, belə deyim də, 50-ci, 40-cı, 50-ci illərdə aparılan Framingham çalışmasını, belə deyək, Framingham qəsəbəsindəki əhalinin izlənməsi nəticəsində biz bu, bugünkü bilgilərə sahibik. Bəs hipertrofik kardiopatiya üçün də bəli. Amerika, Braziliya, Avropa və Avstraliyadan hipertrofik kardiomiopatiya ilə məşğul olan mərkəzlər ki, dünyada artıq inkişaf etmiş ölkələrdə bu cür spesifik xəstə qrupları ilə hər kardioloq məşğul olmuş. Ayrıca. Xüsusi məşğul olan mərkəzlər var və bu cür xəstələrin şübhə olduqda və yaxud da bariz bu cür xəstəyə aşkarlandıqda həmin mərkəzlərə yönləndirilir. Çünki hansı xəstə qrupunun necə davranacağını o mərkəzdəki ən daha yaxşı bilən və o, belə deyim də, multidisiplinər bir yanaşma ilə tək bir həkimin baxışı ilə deyil, bir neçə həkimin baxışı ilə veriləcək qərarlarla izlənilir. Və bunların təxminən 7800-ə qədər hipertrofik kardiomiopatiya xəstəsinin registrinin bir qrupu yayınlandı. Bu 7800 xəstənin 2%-i 1 yaş altındakı diaqnoz qoyulan yeni doğulmuşlardır. O 14%-i, təxminən 14%-i 1200 civarında xəstə 1-18 yaşında olan uşaqlardır və geri qalanı da 18 yaşdan sonra diaqnoz qoyulan yetişkin kardiomiopatiyalı xəstələrdir. Nə verdi bizə bu registr? Bu registrin sadəcə keçən ay European Heart Journal-da yayınlandı və çox belə mənim də belə beynimdəki bir çox belə qri zonlara çox faydalı oldu. Bəhbəhlə oxunacaq bir məqalə idi. Yəni, bu işin belə deyim də, incəliklərini, bu işin zorluqlarını bilən birisi üçün çox aydınlatıcı bir şey oldu. 1-18 yaş arasında diaqnoz qoyulan uşaqların diaqnoz qoyulana qədər keçən müddət 2 ildir. Yəni, simptom başladıqdan diaqnoz qoyulana qədər ki, asan-asan diaqnoz qoyulmur. Çünki böyüklərdəki çətinliklər qədər uşaqlarda da var. Çünki uşaqların şikayətləri çox şey olmuş. Və orada hipertrofik kriteriyalar çox dəyişir. Çox dəyişir. Uşaq böyüyür. Net skoruna görə. Onu tutdurmaq, onu çox, belə deyək də, müşkül, çətindir. Zəhmət tələb edir. Və bunların ən çox sarkomer mutasiyası uşaq yaşlarındakı kardiomiopatiyalarda rast gəlinib. Məsələn, deyəlim ki, birinə 30 yaşında diaqnoz qoyanda, yaxud da 50 yaşında hipertrofiya diaqnozu qoyanda bunda sarkomer mutasiyası olma ehtimalı daha azdır. Nəinki 1-18 yaşında. Bir yaş altındadır. Ki, daha çox uşaqlıqda olur. Genetik mutasiyalı. Amma böyüklərə gəlib çatmırsa, deməli, arada bir itki olurdu. Yəni, belə deyək də, o sxemi də vermişdilər. Diaqnoz qoyulma diaqramlarına baxdığımızda 1 yaş altı, 1-18 yaşda pik var, bir də 50-60 yaşında pik var. Yəni, ən çox o yaşda. Bu deməkdirmi ki, o 1-18 yaşlı xəstələrin çoxsunu biz itiririk? Yəni, malign gediş. İndi onun və bunların ortalama izləmi 12-13 ildir. Yəni, bu uşaqlar ən azından yetişkinlik yaşına çatıb, 25-30 yaşına qədər izlənirlər. Və bunları böyüklərlə müqayisə ediblər. Yetişkin qruplarla müqayisə ediblər. Alınan nəticə nədir? Bir, dediyim kimi, uşaqlarda sarkomer mutasiyaları, ağır miyozin zincir və C protein bağlayan mutasiyalar daha çoxdur. İkincisi, uşaqlarda diaqnoz qoyulan hipertrofik kardiomiopatiyalar ürək çatışmamazlığına
daha çox çevrilir. Ürək çatışmamazlığı daha çox bunlarda rastlanır və mədəzik aritmiyası, mədəzik taxikardiyası bu yaş qrubunda daha çox olur. Və bu bizim köhnədən bildiyimiz bəzi tibbi gerçəklərə müəyyən qədər də işıq tutur. Nədir? Ən çox ani ölümlər pubertə, yeni yetməlik və 20-li yaşlarda olur. Ani ölüm, belə deyim də, dalğası, piki bunu açıqlayır. İkinci, uşaqlardakı hipertrofik kardiyomiopatiyanın daha malign gedişli olduğunu və daha agresiv getdiyini göstərir. Ürək çatışmamazlığına çevrilməsi də zaten bundan əlaqədardır. Və mütləq şəkildə biz hipertrofik kardiyomiopatiyalı bir uşağa diagnoz qoyduqsa, bu istər uşaqlarda da belədir, böyüklərdə də. Mütləq genetik təhlil və ailə taranmalıdır. Taranmalıdır. Ailə, birincili yaxınlar, ata, ana və onun uşaqları. Və yaxud da ata, anadan birində aşkarlanıbsa, onun uşaqları hansı yaş qrubundan sonra? Əgər yeni doğan vaxtı bir problem yoxsa ki, yeni doğan çox da əlaqəli deyil, 12 yaşdan sonra. Aydındır. 12 yaşdan sonra illik taranmalıdır və genetik test bizə nəyi deyir? Ağır miyozin zincir mutasiyaları daha sıx təqib olunmalıdır. Daha onlar daha yaxından təsir olmalıdır. Miyozin C protein bağlayan miyozin mutasiyaları isə aldadıcı ola bilər. Onlar uşaqlıq dövründə və yaxud da 20-li yaşlarda fenotipi olaraq özünü göstərməyə bilərlər. Amma bunların artıq 30 yaş gələndə bunların təqibini buraxmaq ki, heç bir şey baş verməyəcək tamamilə yanlışdır. Çünki nəyə görə? Bunlar 40-lı, 50-li, 60-lı yaşlarda fenotip müsbət olmağa başlayır. Yəni, hipertrofiya daha gec başlayır. Yəni, biraz artıq kardiolog olmağımıza baxmayaraq, genetikaya da kifayət qədər diqqət eləməliyik və məlumatlı olmalıyıq ki, hansı xəstələri necə differensiasiya eləyik və necə təqib eləyik. Bəli, bir xırdan yaz, məsəl üçün. Ailədə ani kardiolog ölüm hadisəsi varsa və ailə taramasında müyazin ağır zincir mutasiyası varsa, o xəstə də də ani kardiyak ölüm riski çox yüksəkdir. Anladım. Diqqətli olmalıyıq. Yaxşı. Təşəkkür edirəm geniş bir patogenetik məlumat üçün və genetik şeyə diqqət eləməyiniz üçün. Biraz daha praktikamızı yaxınlaşaq və diagnostikasından danışacaq. Okey, biz genetik olaraq diagnostika qoya bilərik. Genetikdən öncə ikinci xəstədə EKG-də hipertrofiya kriteriyaları. Eho olaraq diagnoz qoya bilərik. MRT, ürək MRT-si olaraq diagnoz qoya bilərik. İnvaziv olaraq artıq çox istifadə olunmur diagnostikamız. Diagnozumuzu qoyduq, xəstəmizin nə olduğunu bilirik. Risk dəyərləndirilməsi məsələsi var. Yəni, biz bu xəstəni hansı göstəricilərə görə daha ciddi müalicə eləməliyik və daha çox yönləndirməliyik bunları? Yəni, xəstəyə diagnozu qoyduqdan sonra xəstə qruplara bölür. Bir, genetik pozitiv, amma fenotip negativlər. Yəni, genetikası var, amma ürəyi qalın deyil. Qalın deyil. Sadəcə təqib. Bunlar sadəcə təqib olunacaqlar. Əla. Heç bir müalicəyə ehtiyac yoxdur. Yəni, bunlarda ani ölümləri göstərən bir faktor. Fakt yoxdur və bunlarda ani ölümlər ilə əlaqəli bir hansı bir bağlantı mövcud deyil. İkinci, asimptomatik genetik və fenotipi var, pozitivdir, amma asimptomatikdir və yaxud da az asimptomatikdir. Bunlarda da ani ölüm riski çox azdır və bunlarda simptoma bağlı müalicə çox da verilməyə bilər. Sadəcə simptomatik, yüngül simptomatiklərdə xəstəyə beta blokator müalicəsi verilə bilər. Üçüncü qrup gəlir. Daha ağır qrup. Daha ağır qrup. Son mədəzik çıxış yolu obstruksiyası. Genetikası var, fenotipi var. Var və eyni zamanda ekokardiografik olaraq da son mədəzik çıxış obstruksiyası var. Bu qrupda nə etməliyik? Simptomatik müalicə dediyimiz şikayətlərini azaltmalıyıq. Şikayətlər nə olur? Təngənəfəslik olur. Döyüntü şikayətləri olur. Döyüntü olur.
baş dönməsi, baş gicəllənməsi və yaxud da bayılma olur. Hı-hı. Ki burada bayılmanı artıq iki ciddi diferensiyel etmək lazımdır. Hemodinamik bayılmadı mı, aritmik bayılmadı mı? Aritmik bayılmadı, aritmik bayılmadısa hansı növ aritmik? Supraventrikülərdir mi, ventrikülərdir mi? Anjinası var mı? Və bunlara yönəlik simptomatik müalicə verməliyik. Nə verməliyik? İlk əlimizdəki silah. Əla, gərək dərmanlardan danışaq. Yəni simptomları başa düşdük təqrib olaraq birinci və ən çox göstərişi olan dərman qrupu. Yəni, Beta blokatorlar. Beta blokatorlar. Beta blokatorlar. Amması var, hə? Bəli. Çünki biz bilirik, manevralar ürəyin ön yük və art yükünü dəyişdirir. Və LVOT obstruksiyası da belə deyim, preload, ön yükün azalması ilə LVOT obstruksiyası artır. Ona görə də biz preloadı düşürən dərmanlar verməyəcəyik. Nələrdir? Nitratlar qətiyyən olmaz. Vazodilatatorlar. Vazodilatatorlar və vazodilatator effekti olan beta blokatorlar. Ki, nebivolol, məsələn, qətiyyən verilməz. Beta blokatorlarında ən çox istifadə olunan metoprolol, atenolol, isoprolol və propranol kimi dərmanlar istifadə edirik. Və burada bir nüans var. Beta blokatorları maksimal dozada alacağı qədər titrləmək lazımdır. Biz praktikada bəzən hani koronar xəstələrdə də onun üzərinə ciddi düşürük, amma bəzən az baş soğudu yanaşma olmasın. Biraz bəlkə də belə deyək, göz ardı edilə bilərsə də, amma bu xəstə qrupunda qətiyyən hədəf maksimal dozaya tutturmaqdır. Nədir? Metoprololun maksimal dozası 200 mg. Diğer dermanlarında eynən atenolun da 200 mg'dır. Bisoprololun ki, səhvləmirsə 20 ya da 40 20 mg'dır. Propranolun 80 mg'dan gündə 3 dəfəyə qədər artırıla bilər. Və belə. Və yəni tolere edə biləcəyik. Yəni burada artıq nəbz və təzyiq göstəricilərinə görə. Yəni xəstənin şikayəti oldu olmadı, biz beta blokatoru mümkün ola bilən maksimal doza çatdırmalıyıq. Tolere edə biləcəyi doza çatmaq. Şikayətlər tam keçib maksimal dozaya çata da bilərik, amma maksimal dozaya çatmayıb şikayətlər keçməyə də bilər. O zaman ikinci bir dərmanı əlavə edəcəyik beta blokatorlara. Bəzi ədəbiyyatlar kalsium kanal blokatorlarını məsləhət görür onlardan da. Və bəzi ədəbiyyatlarda isə dizopiramid məsləhət görülür. Dizopiramid bildiyimiz kimi sinif 1A antiaritmik ilaç dərmandır. Və bunun da özünə görə negatif xüsusiyyətləri var. Antixolinergik effekt verir, göz qurluğu verir, ağız qurluğu verir. Sonra QT-ni uzadır. Ona diqqət etmək lazımdır. Bu ila dərmanı verəcəksə QT yaxın təqib olmalıdır. Hətta ilk bir həftə 10 gün QT monitoring aparmalıyıq. Maksimal dozumuz 460 mg günə qədər verməliyik. Konkretləşdirirəm, beta blokator veririk. Dizopiramid veririk. Vazodilatasiya verməyən beta blokatordan gedir söhbət. Dizopiramid veririk. Kalsium antagonistləri veririk. Kalsium antagonistlərindən isə ilk tərcihimiz verapamildir. Maksimal doza 240 mg-dan gündə 2 dəfə 480 mg-a qədər verilir. Verapamili beta blokatoru ala bilməyən və yaxud da tolere edə bilməyən xəstələrdə ilk tərcih olaraq da verə bilərik. Verapamil beta blokatorla birlikdə də verilə bilər. Və yaxud da verapamillə bağlı, məsəl üçün deyim ki, 480 mg verapamildə gözləyə biləcəyimiz yan etkilər var. Hansı ki, məsəl üçün AV nodu blokadarına və bunları gözləyənlər aldıraq. O zaman diltiazemə keçəcəyik. Diltiazemdə də 40 mg-dan 3 dəfə başlamadı, 240 mg-a qədər maksimal dozaya çıxartırlar. Yaxşı, o zaman gəlin, əsas dərmanları danışdıq. Blitz suallar verəcəm sizə. Yəni, hə-yox suallarıdır. Hansı dərman maddələrini istifadə eləyə bilərik və yaxud da bunun ispat bazası varmı? Yəni, ispat olunmuş bir bazası varmı? Birincisi və ən çox müzakirə olunan mövzulardan biri. Apoefingim, yəni, angiotensin çevirici ferment inhibitorları istifadə oluna bilərmi? Ancaq və ancaq hipertrofik kardiomiopatiyanın belə deyim, ağır mərhələsi olan atom fraksiyası aşağı düşməyə baş, 50-nin altına düşüb, ürək çaşmamazlığı, yəni obstruksiya olmayan ürək çaşmamazlığına girərsə, o zaman ürək çaşmamazlığı üçün ürək çaşmamazlığı tərəfdən. Normalda yoxdur. Normalda yoxdur. Angiotensin reseptor blokatorları. Eyni ilə yoxdur. Spironolakton, diuretiklər. Ancaq çox istisna hallarda obstruktiv ürək çaşma, ağız yarı ödemlərində ehtiyatla. Yaxşı. Trimetazidin. Yoxdur. Ranolazin.
işemik şikayetler olan hastalarda mikrovasküler effekt gösterdiğine göre ranolazin effekt verdiğini gösteren tədqiqatlar var. Yaxşı. Antik agregantlar? Heç bir yeri yoxdur. Yəni aspirin vermirik? Xeyr. Antikoagulantlar? Antikoagulant verilir. Ne zaman? Hipertrofik kardiyomiopatiyada diastolik disfunksiyanın bir belə deyək də, alt mexanizmindir və ən çox rast gəlinən aritmiyada, hipertrofik kardiyomiopatiyalarda səyici aritmiyalardır. Mədəzik taxikardiyaları hətta belə deyə bilər, ondan sonra gəlir. 30-35% səyici aritmiyadırsa 20-25% mədəzik aritmiyalardır. Və bunun da səbəbi var. Çünki sol atrium genişlənməsi ki, diastolik təzyiqin yüksəlməsinə bağlı və atrial remodelinqlə bağlı. Ona görə də bu cür xəstələr, döyüntü şikayəti olan xəstələr və yaxud da sol atriumu böyük olan xəstələr mütləq 48 saatlik Holter monitorizasiyası ilə afət təsdiq olmalıdır və artıq ÇADVASK 2 skoru dediyimiz skorda belə hipertrofik kardiyomiopatiya ayrıca bir alt grup olaraq verilir və burada da antikoagulyantlar istər varfarin, istərsə də yeni oral antikoagulyantlar verilə bilər. Hətta belə deyim, bəzi deyim, sinus ritmində olan, çox yaxşı bilirsən sən də onunla əlaqədar olan çalışmada sənlə mən də şahid olmuşuq, sinus ritmi olsa belə artropatiya yaranır sol qulaqçıqda və bu sinus ritmi olan xəstələrdə belə MRT müayinəsini aparsa beyin MRT-sində mikro embolik ocaqlar aşkarlanır. Yəni artıq belə deyək, sol atriumda böyümə, genişlənmə əlamətləri izlənilirsə və döyüntü və yaxud da döyüntünü düşünürsək, səyici artmayan düşünürsək əlamətlər varsa antikoagulyasiya başlanmalıdır. Əla. Dərman müalicəsindən danışdıq. Yəni beta blokatorlar, kalsium antagonistləri lazımı gələndə artıq ürək çatışmazlığı qoşularsa onun müalicəsi və yaxud da antikoagulantlar AF olaraq, yəni səyirici aritmiyanın müalicəsi olaraq. Gələk biraz daha can alıcı mövzulara və əhəmiyyətli mövzuların birinə. Dərman müalicəsinə cavab verməyən simptomatik xəstələr. Dərman müalicəsinə cavab verməyən obstruktiv xəstə. Obstruktiv xəstələr, simptomatik xəstələr. Simptomatik obstruktiv xəstə. Dərman müalicəsinin maksimal birinci kriteri nədir? Maksimal və yaxud da verə biləcəyimiz dozada veririk. Amma buna baxmayaraq yenə problemimiz var. Şikayətlər keçmir. Tən nəfəslik azalmır. Efor disminəsi, funksional sinifi dəyişmir. Və obstruksiyası davam edir. Obstruksiya nədir? İstirahat halında 30 millicivan üzərində sol mədəcik çıxışında yəni, eho vasitəsilə pik gradientin ölçülməsi. Gradient alırıq biz aort qapağı üzərindən və yaxud da sol mədəcik çıxış yolundan və sakitlikdə 30 millimetr civa üstündən normalda 20-yə qədər biz bunu normal qəbul edirik. Əgər 30-dan yuxarıdırsa biz buna obstruksiya deyirik. Amma burada bir nüans var. Obstruksiya bildiyimiz kimi bu dinamik bir hadisədir. Xəstənin əgər simptom və burada provokativ testlərlə biz bu obstruksiyanın artmadığını müəyyənləşdirməliyik. Əgər provokativ testlərlə, məsələn, Valsalva manevrası və yaxud da oturub qalxdıqdan sonra gradient 50-nin üzərinə çıxırsa, burada iki yanaşma var. Xəstə asimptomatikdirsə, yenə təqib olunur. Yox, əgər xəstə 50-nin üzərində gradient varsa, istər istirahətdə, istər də provokasiyadan sonra artıq simptom burada dərman müalicəsi ilə də şikayətlər azalmır və obstruksiyada davam edirsə, o zaman obstruksiyanı aradan götürmə yollarına girilməz. Üsullarımız var. İki bildiyim qədərli üsulumuz var. Birinci və ən can alıcı məsələ cərrahi müalicədir. Açıq cərrahi müalicədir. Təxminən 60-cı, 70-ci illərdən Amerikada ilk dəfə Mayo Klinikdən başlayan bir müalicə metodudur. Morrow tərəfindən başlanıb və prosedurun adı da odur, Morrow proseduru. Bazal septumun mitral ön tayı, qapaq ön tayı ilə belə deyim də toqquşan, örtüşən hissəsinin rezeksiyasıdır. Təbii ki, ilk təcrübəsiz cərrah üçün bu çox komplikasiyonlu bir əməliyyatdır. Nəyə görə sizdən soruşuram? Çünki sizin mərkəziniz məhz bu işlə məhz olur. Bəli, bizim mərkəzdə bu cür əməliyyatlar
olunur və belə deyək də nəticələrimiz də çox yaxşıdır. Və burada bütün dünyanın şeyi illik ağırlaşma faizi 2%-dir. Burada amma bir cərrahın da diqqət edəcəyi çox ciddi nüanslar var. Məsəl üçün, o belə deyək də yonmanı, əzələ yonmasını elə səviyyədə etməlidir ki, septal defekt yaranmasın. AV nod zədələnməsin. Aritmiyalar bəli. AV nod zədələnib pacemaker ehtiyacı yaranmasın və effektiv müdaxilə olunmalıdır. Effektiv rezeksiya olunmalıdır. Aynen. Təbii ki, bunun modifiye Morov üsulu var. Aort qapağının üstündən keçilərək rezeksiya olduğu üçün biraz texniki cəhətdən çətin bir əməliyyatdır ama düşdüm. Olunur. Və bununla əgər Lvov obstruksiyası aradan götürülürsə, xəstənin simptomatikası %100 düzələ bilir. Ani ölümlə bir faydası var mı? Heç bir faydası yoxdur. Yəni rezeksiyanın ani ölümün... Cərrahi müalicəmiz konfortu artırır. Konfortu mənə. Ani ölümün qarşısını aldığına göstərən elə bir sağlam bir bilgi, elmi araşdırma hal-hazırda yoxdur. Yoxdur. Yaxşı. Bəs cərrahi nöqtəyi nəzərdən problemi olan və yaxud da əks göstərişi olan xəstələrdə hansı müalicə üsulunu tətbiq edə bilər? Orada iş artıq bizə düşür, invazivcilərə. Əməliyyat komorbitəsi olan və yaxud da əməliyyat ola bilməyən sosial və yaxud da tibbi səbəblərdən xəstələrdə invaziv yolla bazal septuma gedən damarların belə deyək də sol mədəzik damar septal arteriyaların ablasiyası. Burada da bir neçə nüans var. Birinci, anatomik olaraq o septal arteriya var mı? Bunun üçün mütləq angiografik olaraq o septal arteriya dəyərləndirilməlidir. İkinci, bu anatomik septal arteriya funksionaldırmı? Yəni, həmin nahiyəni mi qidalandırır, perfuzi eləyir? Tam o, belə deyək, bölgəyə mi uyğundur mu obstruksiya olan bölgəyə? Bunun üçün də eyni anda invazivlə birlikdə kontrast ekokardiograf invazivdə kontrast maddə verilərək ekokardiografik olaraq həmin bölgənin boyanması ilə bunu belə deyək təyin etmək olar. Çünki nəyə görə 90-lı illərdəki ablasiyaların nəticəsinin belə deyək də çox da üz güldürən olmamasının əsas səbəblərindən biri sadəcə invaziv olmağı idi invaziv deyil də doğru septalın seçilməməkdir ki bu 2000-ci illərdə artıq bunun üzərində ciddi düşünür. Yaxşı, biraz paradoksal deyilmi? İnfarkt yaradırıq, belə deyək. Yəni, anladım. Xəstəni süni şəkildə infarkta soxuruq. Mən də onu deyirəm, siz normalda, yəni biz də yaxşı invaziv kardioloquq, damar açmaqla məşğuluq, bu dəfə biz damarı bağlayırıq. Bəli. Yəni hər zaman eyni qaydanın olmur. Yəni oldu. Nə istifadə edirik? 98% tibbi spirt. Əla. Miqdarı bio qalmışdı. 1-3 ml. Aydın. Göstəricilər nədir? Yəni ümumiyyətlə yaxşıdırmı müdaxilənin effekti və doğru uyğun seçilmiş xəstələrdə ilk belə deyim, gedişatda ilk müdaxiləni elədiyin gün, ilk 2-3 gündə çox ciddi qradient düşüşü olur. 6 ay sonrasında qradientdə müəyyən qədər yüksəlmə ola bilər, amma 6 aydan sonra proses belə deyək də sabitləşir. Təkrarlana bilən bir proseduradır. Və alternativ bir metoddur. Aydındır. Mən bildiyim qədərilə son zamanlar araşdırılan üsullardan biri də, məsələn, əgər dediyiniz kimi uyğun bir septal arteriya yoxdursa, uyğun diametrdə yoxdursa, 1 mm diametrində olması lazım ki, biz orada balonu teli keçirdib oradan o alkoqolu belə deyək 98% spirti oraya yerdə bilək. Yoxdursa, o zaman radioloji olaraq da, radiofrekans yolu ilə və orada daha incə kiçik perforan damarları mümkündür. Bununla ilgili alıb aparılan çalışmalar, nəticələr daha yeni-yeni yayınlanır. Alternativ metod kimi mümkün olan... Və geniş mövzuda, amma qısaca bir-iki cümlə ilə fikrinizi alacağım. Bir də aritmiyaların müalicə var ventrikulyar hipertrofik kardiyopatiyalarda. Burada hansı göstərişlər var? Nə istifadə olunur məsələsi? Məsələ belə yanaşaq. Əgər xəstənin
hemodinamik qeyri-stabilliyinə səbəb olan mədəci taxikardiyası varsa ki, xəstə gəlir, başım dönür, təzyiqi düşür ya da bayılması olur və dokumentə deyək də, sənədləşmiş mədəci taxikardiyası varsa bu xəstəyə intrakardiyak defibrillator taxılmalıdır. Yəni şoklama cihazı yerləşdirilməlidir. Şoklama cihazı. Və yaxud da aborted sudden death dediyimiz, yəni az öncə ani ürək dayanması və yaxud da ani ürək durması olub da xilas edilmiş xəstələr varsa, bunlara ikincili profilaktik olaraq, yəni Eriksen gözləyir yəni. Əgər onda hipertrofik kardiyomiopatiya varsa, yəni Eriksenin de, belə deyək de, yəni koronar anomaliyadırmı? Eriksen haqqında mənim öz düşüncələrim var. Koronar anomaliya ola bilər ki, bilirsən, bəzi koronar anomaliyalar xüsusi malin şey olur, aritmiya verir. Ciddi muskulyar biriz içindən keçən koronar arteriyası ola bilər ki, stres vaxtı daha çox şey ola bilər. Burada bir haşiyə çıxın və deyim, ani ölümlər ən çox Amerikada basketbol oyunlarında, Avropada isə futbol oyunlarında olan izlənilib. Bunun da səbəbi yarışmalı idman olması və start-stoplu olması. Yəni davamlı bir fiziki stabil bir fiziki gərginlikdə deyil də yükləmələrdən olur. Dəyişən yükləmələrdə orqanizmin adaptasiyası daha çətin olur. Aydındır. O çox maraqlı mövzudur. Təəssüf ki, vaxtımız bizə çox imkan vermir bunu genişləndirməyə. Bir iki cümlə ilə bir fikrinizi cəmləşdirin. Orada bir şey qaldı. Bu ikincili profilaktikadır. Bir də var ki, mədəzi taxikardiyası yoxdur, amma bayılması yoxdur, ürək dayanması olmayıb. Bu qrup xəstələrdə ani kardiyak ölüm risk dəyərləndirməsi deyə bir skor var. Burada nələr nəzər alırıq? Xəstənin diaqnoz qoyulma yaşı, septumun qalınlığı, sinkopun olub olmaması, non-sustained, 30 saniyənin altında mədəci taxikardiyası, sol qulaqçıq genişlənməsinin olması və ailədə sudden death olması kimi parametrləri yığaraq dijital bir cədvəllə hesablanır. 6%-in üzərində isə yüksək risklidir, bunlara mütləq ICD taxılır. 4-5% orta riskdir, burada artıq xəstənin digər əlamətləri baxılır. 4%-in altındasılar isə ICD taxılmadan da təqib edilə bilər. Aydındır. Çox maraqlı mövzudur və sizinlə saatlarla bunu müzakirə edə bilərik və dərinlikləri bildiyiniz üçün də hər bir mövzunun altından təzə mövzular çıxır. İnşallah bir sonraki verilişlərimizdə biz ayrıca da bunlar haqqında danışarıq. Baxmayaraq ki, spesifik, selektiv bir mövzu götürmüşük. Bununla belə vaxtı məhdudiyyəti bizi çox genişləndirməyə imkan verməyəcək mövzunu. Təşəkkür edirəm sizə buna görə. Mən təşəkkür edirəm. Və buyurun, yəni son söz olaraq nə demək istəyirsinizsə? Çox keyif aldığım, zevkli olan verilişlərdən biri oldu. İndi bunun bir tarix keçmişi də var indi bizim aramızdakı münasibətin, amma həm mövzunun güncəlliyi, aktuallığı və mövzunun belə deyək, sizin də bu mövzuya olan verdiyiniz geniş şərhlər. Təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün. Ümid edirəm ki, faydalı olduq. Məncə 100% faydalı olduq, buna şübhəniz olmasın. Xatırladıram ki, sizə bizim qonağımız Mərkəzi Klinikanın invaziv kardiologu Dr. Oktay Musayev idi. Bir daha təşəkkür edirəm və bayramımız bir daha təbrik edirəm. Bizi izləyən tibb işçilərinə bir daha bayramımız mübarək olsun deyirəm, bizim bayramımızdır. Sevinək və qeyd eləyək, çünki işimiz çox ağırdır və streslidir və bu ağır stresin içində həyatımızda da heç olmasa az bir vaxt sərf eləyib özümüzün dəyərini bilək və bayramımızı qeyd eləyək deyirəm sizə. Təşəkkür edirəm hər şey üçün. Bir sonraki verilişlərdə görüşmək ümidi ilə sizdən sağollaşıram. Sağ olun, sağlıqla qalın. EGİS-in sponsorluğu ilə EGİS ilə kardiologiya saatını baxdınız.